Ekologiya bunu görmür. Kördür. Əgər kördürsə, eynə taxsın gözlərinə. Bu Lənkəran ekologiya, əlaqsız Lənkəran ekologiyası. Bu kənd satılıb. Kənd məmurların əlində. Yenə də qazılıb, 10 metrədən çoxdur buranın dərinliyi. Heyvanlar buradan gedir, uşaqlar buradan gedir. Qamat buradan gedir öz pay torpaqlarına. Görürüz nə boyda qazıblar. Hala 10 metrə onun üçün bas eləmiyib, doymayıb. Hala yenə də 10 metrə qazmayıb. Bax, məmurlar baxmır. Ekologiya kördür, ekologiya heç görmür. Ancaq sadə insanları 1000 manat, 2000 manat, 4000 manat cərimə oxuyurlar, 200 manat, 400 manat onlardan alırlar, işi bağlayırlar. Bax, ekologiya onun üçündür. Kanalımıza yenə Lənkəranın Təngivan kəndindən video şikayət daxil olub, bu dəfə vətəndaşların öz yazdıqları formada. Materialı sizə təqdim edirik. Salam, yenə də Lənkəranın Təngivan kəndindən sizləri narahat edirik. Hansı ki, illərdir ki, kəndi viran edən, xarabə edən bir kərxananın fəaliyyəti ilə bağlıdır. Bu kənddə 11 ildir ki, davam edən ekoloji və mənəvi zülüm bitmək bilmir. Əksinə, daha da vəhşi xarakter alır. Özü də bütün dövlət qurumlarının gözü önündə. Vətəndaşların 10 ildir haykıran səsinə heç bir qurum reaksiya vermir. Əlbəttə ki, bu karxananın rəhbəri əməkdar rəssam Rəşad Ələkbərov olduğu üçün. Bu əməkdar rəssam Rəşad Ələkbərov kimdir axı ki, belə bütün dövlət qurumları prokurorluğundan tutmuş Ekologiya Nazirliyinə qədər, icra hakimiyyəti bələdiyyəyə qədər hamı bundan çəkinir, qorxur. Artıq bir vətəndaş olaraq bizim də taqətimiz qalmayıb. Bunların vəhşiliyinin qarşısını ala bilmirik. Həbslərdən, işgəncələrdən keçdik. Bunlara görə şərləndi. Yaşlı kişilərimiz, atalarımız, yaşlı analarımız etiraz etdiyi üçün təhqir olundu. Heç nədən çəkinmədən bütün Azərbaycan xalqının qarşısında bizim başımızı əzdilər, tapdaladılar. Və yenə də bizə qarşı, təbiətimizə, kəndimizə qarşı ekoloji və mənəvi terror davam edir. Buyurun, hər şey göz qabağındadır. Görün, vəziyyət o həddə çatıb ki, özbaşınalıq o həddədir ki, bir rayona gedən 30 milli elektrik dirəyinin bir addımlığına qazaraq gələcəkdə böyük faciənin təməlini qoyurlar. Axı biz bunları illərdir yüzlərlə dəfə hökumətə göstərmişik, müraciət etmişik, hər bir qurumu bura gətirib göstərmişik. Niyə bunların qarşısı alınmır? Məyər bu əməkdar rəssam Rəşad Ələkbərov bu qədər mi qorxulu adamdır? Sanki bura ölkə deyil, bir cəngəllikdir. Kim güclüdür, istədiyini eləyir. Bir daha müraciət edirik. Əgər ölkədə zərrə qədər də qanunun gücü qalıbsa, bunların qarşısı alınsın. Onsuz da bunların əlindən kənd əhalisinin yarısı baş götürüb gedib. Belə davam etsə, biz də buradan çıxıb gedərik. Amma başqa rayona, kəndə yox, qonşu ölkələrin birinə müraciət edəcəyik ki, bizi himayəsinə götürsünlər. Xahiş edirik ki, ölkə rəhbərliyindən və bütün qurumlardan bu problemi tezliklə həll etsinlər deyə Təngivan əhalisinin kanalımıza ünvanladığı müraciətdə bildirilir. Səsləndirilən iddialarla bağlı bütün maraqlı tərəflərin mövqeyini işıqlandırmağa hazırıq və ümid edirik ki, Muxtar Babayev bu dəfə susmayacaq. Ekologiyanı nə günə qoyurlar? Bax, bu ağacları çıxartırlar. Nar ağacları. Bir ağacıdır. Hala yola ışıl dirəyidir. 35 bin ışıl dirəyidir. Görün. Görün ekologiyanı nə günə qoyurlar. 10-15 gün bundan qabaq ekologiyan işçisi buradan geldi, keçdi. Ağrı payozi. 11.800 cərimə ilə 5 pay torpağında qabadlıq işlər apardı. 3 tənə kör basmışı 11.800 cərimə ilə. Bunu o səhər, bu təmiyyətini bilmirəm mən. Bu ekranın kişisi buradan yox, buranı gördü. Gücü çatmışlar da bunlara. Ekranın ara bakın, kənd cəmatı için ekranı geldi. Bir nə var, bir paya öz həyətində kəsir, gəlir, onu 10 min cərimə eləyir, 15 min cərimə eləyir. Görmür ekologiya, bunu gözü görmür buralı. Cənab prezidentdən xahiş edirik. Bir Lənkəran rayonunun aşağı Təngivan kənd sakinlərinin adından 4 kəndimizi topsuz, tüfəngsiz, avtomatsız aldıq, xahiş edirik. Bizim kəndimizi də bu quldurların əlindən alınsın. Bu kənd dayaq. Bu çəmənliklər, bu bağlar, atlarımız, qoyunlar, heyvanlarımız
bu çatda da yer kalmıyor. Bir tane bura kalır. Burayında adım adım, metre metre, kabak bir defalı gelirdiler. Şimdi yavaş yavaş koy bilinmesin. Koy az az koy bilinmesin. Buna ne diyorlar? Ne biyaburçulurdu, ne rusvayçulurdu bu. Cenab-ı Prezident, o dört kendi nece aldık, hayş ediriz. Hayş ediriz, hayş ediriz. Bizim bu aşağı tencivanı, yukarı tencivanı da hilas ediyorum. Bir hilaskar kimi, size güvenir o. Bakın, takaları koymuşlar orada. Ya git, buna granit, buradan bu yana kazmaz, oradaydı. Vere vere gelirler baba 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 indiler verirler bu yana bu ağaçlar götürmek istiyorlar. Gelmek istiyorlar bu başka da yıkılsa ne kadar adam ölecek? Ne kadar adam ölecek burada? Bakın ya deniz amele gelip burada kadar deniz değiller biliyor ki burası. Başkadan sayırım. Ekoloji da görsün, naziri de görsün, bütün memurlar görsün. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9 metre. 9 metre 35 bin gedir. Granisya kadar. Bizim askerler orada var, Granisya'da. Bu 35 bin bir defa karalan ne kadar hayvan öldürür. Ne kadar dolmalar, taşlar küle döndü. Bak bu 30 binin karası. Gel araştırırız ha. Bunlarla indiden araştırsınlar. Baksınlar da bu bugünden ne içindir? Bu çamanlı olur da bu göle okşayan çamanlı ya o. Çamanlı olur. Keçen ölü bugüne kaldı. Evlat dedi o, dedi o. Bizim bir sözümüze kulak asan olmadı. Biz burada kala kala hala gazırlar. Ağaçları çıkartırlar. Bunun hiç kimden korkusu yoktu. Kanun her kim için kanundu. Kasip için, kendin cemaati için ekolojiye gelir, ne kadar gelme edilir, kanundu. Ağaç kesme olmaz. Bak görmedi ekolojiye. Gözlerin açsın baksın da. Hazar kim oldu? Familiyasını bilmiyorum. Buradan geçti. Her gün buradan geçti. Gedir meşeye. Her gün buradan gedir. Bak görmedi beni. Ona göre kasip onun belinde adamı yok, onun pulu yok. Gelir gelme edilir o yazık. Bakın. Bakın baba bu ağaçlar bak da. Bak. Ben göstereyim de. Ancil getirim. Ancil ağacı. Bu ancil ağacı. Neçesi gelir burada gelecek. Bir tane bağlarımızda bir paya kesende, çapar eleyende. Bizi 500, 1000 manat, 4000 manata kadar gelme edilir ekolojinin tozmuşu. Bunlar ekolojinin bağı. Darpa. Bu kendin zavodu bak bu ağaçları çıkartır. Bunları barpa edilir. Heyvanlar otarır, barpa edilir. Ancak kasıbın bir paya kesmeyi ekolojiyeni dağıdır. Hayş ediriz ana prezident.